Xerson vilayətində Ukrayna silahlı qüvvələrinin zərbəsiz zamanı işğalçıların 2 general öldürülüb. Onlardan biri bölgənin Rusiya Birləşdirilməsi ilə bağlı referendumun təşkil olunacağına qadilə olan Federal Təhlükəsizlik Xidmətinin generalı olub. Bunu Ukrayna Prezidenti ofisinin rəhbərinin müşaviri Aleksey Aristoviç Feygin Liv verilişini yayımında bildirib. Xerson vilayətində referendum təşkil etmək çox zərərlidir deyə Prezident ofisinin rəsmisi qeyd edib. Xatırladaq ki, ötən gün Aleksey Aristoviç Ukrayna qüvvələrinin Xerson şəhərindən 20 kilometr məsafədə olduğunu və bu şəraitdə referendumun baş tutmayacağını vurğulayıb. Qeyd edək ki, martın 2-də Rusiya Müdafiə Nazirliyi Ukraynanın Xerson vilayətinin eyni adlı mərkəzini ələ keçirdiyini açıqlayıb. Bundan sonra bülğədə Rusiya tərəfindən hakimiyyətə gətirilən qondarma rəhbərlik Rusiya Birləşməniyyətinin niyyətini bildirib.